Əziz dostlar, xoş gördük sizləri. Bugün dostlarımızın ən çox axtardığı kubtusalı, 3 otaqlı, təmirli bir evi satışa çıxardırıq. Qonaq otağından çəkilişə başlamışam. Demək, təmirli, təmirdən sonra yaşanmamış bir evdir. Gəlin ilk öncə bu evin proyekti ilə tanış olaq. Ətrafla bilək, söhbət nədən gedir. Dəhliz, qarşıda gördüyünüz bu hissə giriş hissədir. Gəlin, ən əsası çöl görünüşün, fasad görünüşünü də çəkim. Rahatlıqla həyətinə avtomobil daxil ola bilir. Belə bir fasad görünüşü var. 5-6 daşın üzərində dayanmış bir evdir. Əsas yerləşmə yeri çox gözəl bir yerdədir. Əsas magistral yola haradasa 250-300 metr məsafədədir. Qonaq otağı da ilk öncə ilə buradan çəkilişə başlamışdıq. Xırdalan şəhərində yerləşir. Bu 10 nömrəli məktəblə mərkəzi xəstəxana ilə üzbə-üz yolun Xırdalan hissəsinə düşən ərazisində. Burada da evin yataq otağıdır. Kombi sistemi çəkilib, ərazidə qaz, su, işıq daimidir, geniş asfalt küçələri var, bütün yaşamaq üçün şərait yaradılıb ərazidə. Burada da evin digər yataq otağı, qaldı sonuncu mətbəx. Qiymət bu günə olacaq 55 min manat. Xırdalan şəhərində yerləşir, Bakı-Sumqayıt yoluna çox yaxın, 250-300 metr məsafədə. Dəyərli dostlar, ev bundan ibarətdir. Sənəd kubçadır. Sağ olun, salamat qalın.